Salam, axşamınız xeyir olsun. Bugünlər bizim növbəti efirimizdə sizlərlə canlı efirdəyik. Bizə buyurub bütün psixoloji suallarınızı verə bilərsiniz. Ümid edirəm ki, maraqlı suallar, maraqlı cavablar olar. Bu arada müzakirə eləmək istədiyiniz mövzu belə varsa, onları da müzakirə edə bilərik. Gözlə, mən buradan basacağım şeyə. İndi sənə şey gəlməlidir oradan. Deyəm. Geldi görsene. Düşürüyor. Sonra şeyden sonra oturacaq avtomatik yerine. Burada bir daha sol var idi. Deyir, yaxşılıq edirəm də qədrimi bilmirlər. Sizə səhv məndədir, yoxsa qarşı tərəfdə. Yaxşılıq edirsən qədrini bilmirlər. O deyir, əlimin duzu yoxdur. İstənilən halda qayıdıb baxmalısan ki, sən birincisi yaxşılıq edirsənsə, onun qarşılığını niyə gözləyirsən, niyə ehtiyac duyursan. İkincisi də ki, digər tərəfdən belə bir şey var ki, sən mənə yaxşılıq edirsənsə, mən özümü o yaxşılığa layiq görmürəmsə, dəyərsizsəmsə, həm sənə sən öz dəyərsizliyini göstərmək üçün, həm öz dəyərsizliyimi göstərmək üçün bir yerdə negativimi bildirəcəm. Deyəcəm ki, qənd qabımda olan buydu və pis sənə qaytaracam. Yəni, bu baxımdan bu dəyərsizlikdən qaynaqlanır. Yəni, özünü yaxşıya layiq görən, yaxşısını dəyərə layiq görən insan ona edilmiş bütün yaxşılıqları, bütün dəyərlərin hamısını dəyərləndirə bilir, dəyəri artıra bilir. Amma ki, əks halda negativlə qaytarır sizi. Deyir, bəzən mənə elə gəlir ki, sanki mən həyatımı yaşamıram, başqalarının mənim haqqımda nə deyər düşüncəsi məni narahat edir. Bu da bir yerdə insanın özünün istədiyi kimi yaşaya bilməməyidir. Amma mən bilmirəm necə edim, bilmirəm ölkədənmi köçməliyəm, yoxsa necə. Vallahi ölkədən köçə də bilərsiniz, ancaq ki, digər tərəfdən ölkədən köçməmişdən qabaq sən ölkədə olan küskünlüyünü bitirməlisən. İstəyir ölkə olsun, istəyir ev olsun, hara olursa olsun, fərqi yoxdur, hansı ölkənin vətəndaşı olursan. Bir yerdə səni olduğun mühitdə bəyənmədiyin duyğulardan sən qaçmaq yerinə nəzərə almalısan ki, o bir misal var idi, yaxın bir adamdan eşitmişdim, deyir ki, bildirçinlə deyir, göyərçin yuvalarını dəyişdirirlər tez-tez və baxırlar ki, soruşurlar ki, bildirçindən soruşurlar ki, sən nəyə görə yuvanı tez-tez dəyişirsən? Deyir ki, yuvam çirk olur ona görə. Və o da ona deyir ki, əslində yuvavı çirk eləyən sənsən, yəni əslində çirki yəyən, yəni təmizliyi pozan sənsən. Demək, bir yerdə, getdiyin yerdə də yaşadığın negativi yaşamaq istəyən, sənin daxilində zaten var ki, qıraqdan sənə əks əda verirsə, demək, problem səndədir ki, o döngünü yaşadırsan. Yəni, bunu bir ironik şeylə də səsləndirsə, yəni mavi boncuk səndədirsə, insanlara da negativ xisləti könlü səndə olur. Ona görə də sən o döngünü qırmaq üçün qaçmaq yerinə, qaçdığın yerdən niyə görə qaçırsanı anlayıb, üzləşib, onlarla vidalaşmağa başlayandan sonra ancaq sənin seçimin olmalıdır ki, seçimlə getməlisiniz. Vətən deyir, əsəbləşən kimi dizlərim göynüyür. Nə gün? Neçə yazmaq istəyir? Yəqin neçə yazmaq istəyir. Bir çox səbəbdən qaynaqlana bilər. Yəni, diz ağrılarının psixosomatikasının əlamətləri bir-birindən fərqlənir. Siz nəyə əsəbləşirsiniz, əsəbləşəndə nə yaşayırsınızsa, onun da səbəbi ona görə dəyişir. Çünki bədən ağrılarının psixosomatik əlamətləri çoxdur. Salam, mən də qorxuram ki, xəstəlik tutaram, ancaq onu fikirləşirəm. Niyə özünüzü cəzalandırmaq istəyirsiniz ki? Sən xəstəliklə özünü niyə cəzalandırmaq istəyirsən? O bir misal var, deyir ki, dində də var. Doğrudur, gerçəyi bilmirəm, yalandır bilmirəm. Sadəcə belə bir fakt var. Yəni, deyirlər ki, konkret olaraq bir insan 3 günmü, 2 günmü qızdırmalı yatağında filan günahı bağışlanır. Bağışlanırmı, bağışlanmırmı bilmirəm. Ancaq ki, konkret olaraq bir insan özünü günahkar niyə hiss edir ki, o xəstəliyə özünü təsəlli kimi bilir və özünü xəstəliyi axtarır. Yəni, bu məqamlar var. Doktor, sizə bir sual verim. Panik atak nədir? Və panik atak niyə olur və nəyi öyrədir bizə? Panik atak əslində niyə olur? Nəyə göstərir bizə?
qorxumuzu yaşam əslində bizdə qorxu var. O qorxunun möhkəmləndiyi anda ciddi həyəcan təşviş yaşayırıq. Əslində panik atak keçiririk. Məsəl üçün ölüm qorxusu hamıda var və ölüm qorxusu uşaqlıqdan bizə yüklənib. Yəni pandemiya vaxtında biri qrip olan kimi öləcəyindən qorxurdu və o qorxu onda möhkəmlənmiş şəkildə yaşadığına görə o simptomatik olaraq panik ataka çevrilirdi. Əksər hallarda ölüm qorxusu, vəziyyəti idarə edə bilməmək qorxusu, yəni bir yerdə qorxunu möhkəmlənmiş şəkildə yaşayanda o morfoloji simptom kimi panik ataka çevrilə bilər. Sadəcə həmin fərddən araşdırmaq lazımdır ki, onun individual qorxu prosesi nədən sonra yaranıb və nədən sonra təzahür edib. Bu sağalırmı yəni? Sağalır. Yəni individual yanaşaraq sağalır. Terapiya kimlərə lazımdır? Kimlər sağalır, kimlər sağalmır? Necə? Terapiya kimlərə lazımdır? Kimlər sağalır, kimlər sağalmır? Terapiyaya ehtiyac duyanlara lazımdır. Hardan bilir ehtiyac olduğunu? Ağrıyan həkimə gedir, ağrımayan həkimə getmir. Konkret olaraq sən terapiyaya ehtiyacın olduğunu ağrını müşahidə edirsənsə görürsən, ağrını müşahidə eləmirsənsə görmürsən. Amma bir maraqlı da məqam var ki, bizim ölkədə çoxdur elə. Ağrısını müşahidə edir, ağrısından zövq alır, həkimə belə naz eləmək üçün gedir. Ki, mənim ağrım heç kimi sağaltmır, mən sağalmıram, illərlə əziyyət çəkirəm və baxırsan ki, əslində bir yerdə, yəni o naz eləmək istədiyin naz əslində diqqət boşluğudur və diqqət boşluğu olduğuna görə zaten bədən ağrıyır. Ağrıyan da diqqət görür çünki həmin adam. Kimlər sağalır bəs ondan? Sağalmaq istəyənlər. Doğrudan da sağalmaq istəyirsə sağalır. Çünki hər bir insan aldığı terapiyadan fərqi yoxdur. İstəyir psixoterapiya olsun, istəyir hipnoterapiya olsun, istənilən aldığı terapiyadan öz IQ-su hara qədər çatırsa, ora qədər xeyrini görür. Bir insan var ki, ağrıyaraq özünü acındırır. Ondan danışırdıq da elə. Yəni o insanlar onda özünü acındırsa, onda o sağala bilməz yəqin ki. Sağalsa qorxur ki, acındıra bilməyəcək. Çünki acındırdığı anda diqqət çəkir. O diqqət çəkdiyi anda sevgi ilə diqqət salır. Düşünür ki, olmuşdu elə bir adam panik atakdan sağalmaq istəmirdi ki, panik atak olduğu vaxt evdə hamı şəxsiyə vaxtsiyə gedirdi onun üstündə. Mən sağalsam mənə baxmayacaqlar. Diqqət görməyəcəyinə görə sağalmaq da istəmirdi. Təşəkkürlər. Salam Mustafayev, xoş gəlmisiniz. Amazing Life, salam. Mən deyir, çox tez həyəcanlanıb təşvişə düşürəm, əlim, bədənim əsir, bəzən fərqində olmuram, başqası deyir. Ola bilər ya, həyəcan sırasında unutursan özünü. Və sualın nədir? Psixosomatika nədir? Psixosomatika bizim əslində duyğu olaraq yüngül sayıb keçişdirdiyimiz duyğusal ağrının şiddətli şəkildə yığılıb bədənə ağrı olaraq geri dönüşüdür. Keçmişi unutmaq üçün nə etməliyik? Keçmişi unutmaq üçün keçmişdən barışmaq lazımdır. Keçmişdə nəyi unutmaq? Keçmişi unutmaq yox, keçmişdə unutmaq istədiyin gerçəkliyi unutmadan, onu xatırlayaraq buraxmaq lazımdır. Xatırlayaraq buraxandan sonra artıq heç unutmaq ehtiyacı duymayacaqsan. O yaşla əlaqəli yoxsa? Yox, yaşla əlaqəli deyil. Bəzi insanlar deyir, artıq yaşa dolmuşam, keçmişin ağrıları məni ağrıtmır. Keçən səfərlərdə bir xanım deyirdi ki, mən valideynlərimi itirmişəm, qardaşımı itirmişəm, filan kəsi itirmişəm. Deyir, artıq mənə ağrıtmır. Konkret olaraq onun tam öz prizmasında unutduğunu düşünür. Amma onu şuurüstü vərdiş sayağı unutduğunu düşünür. Amma bir yerdə duyğusal boşluğu, duyğusal durumda onu dondurub. O deyir, torpaq soyudur. Çox ağrılı olaraq onu dondurub. Yəni tərif etsən əslində oturub hönkür-hönkür ağlayır. Yəni bir yerdə yaş faktoru da var ki, insanlar məsəl üçün müəyyən yaşdan sonra sağaldığını düşünür, amma sağalmaq deyil, həyatdan ümidini üzməkdir və həyatdan ümidini üzəndən sonra gözləntilər də azalır. Başlayırlar şey eləmək ki, artıq mən heç vecimə almıram. Əsasda 40 yaş üstü insanlarda daha çox olur ki, yəni o vaxtda şey olur, ortaya çıxır. Doktor, mənim qızım deyir, gecə yatanda qorxulu şeylər görürəm. Kiminsə ölməyi gözümün önünə gəlir. Qızınızın neçə yaşı var, Leyli? Ailənizdə ölmüş bir insan var. Yəni bu niyə olur? Çox balaca bir şeydə belə həyəcanlanıram, ürəyim qopur sanki. Özgüvən problemi yaşayırsınız. Yəni konkret olaraq bir yerdə vəziyyəti idarə edə bilmirsiniz.
Yəni ki, bu sənin avtomatik olaraq özündən asılı olmayan bir şeydirsə, terapiya almalısan ki, olmasın. Salam, mən 3-4 gün bundan qabaq bərk əsəbləşdim. Ondan təzyiqim qalxır. Əsəbdən olarmı? Olar. Əsəbləşdiyin sırada əgər çox ciddi həyəcan keçirirsənsə, sənin təzyiqin qalxır. Çünki təzyiq qalxmağı əslində əsəbdən bir yerdə döyüş qaçış modunu aktivləşdiririk beyində onda. Reptil beynin döyüş qaç modu aktivləşir və döyüş qaç modu aktivləşəndə də bizdə belə bir şey yaranır ki, damarlar əsəbdən daralır. Damarlar daraldığına görə də bədən avtomatlı təzyiqi qaldırır və ona görə də sizin damarınızı daraldan və əsəbləşdirən, qıcıqlandıran duyğu prosesi hansı duyğudur, ondan da almalısınız ki, yəni problem də aradan qalxsın. Daim deyir, diqqət üzərində olsun deyə halı pisləşir, özü də idarə edə bilir. Psixoloqluqdur. Valla özünü haralıq görür, sonra gedə bilər, əgər özü istəyirsə. Ki, konkret olaraq psixoloji pozuntudur. Çünki uşaqlığında diqqət görəndə, ağlayanacaq diqqət görüb, ona görə. Salam, başım pozulub, özümü deyir, pis hiss edirəm, başım qeyri-adidir. Özünüzü yad hiss edirsiniz qıraqdan. Yəni, hər şey sizə yad gəlir. Yoxsa dondurmuşsunuz duyğularınızı. Uğurlar gözəl ruh dostum. Təşəkkürlər Lalə. Təşəkkür edirəm. Daim diqqətdir üzərində olsun deyə bunu oxudum. İnamsızlıq var deyir məndə və buna görə münasibətimdə problem yaşayıram. Əslində inamsızlıq var səndə, inamsızlığını özündə haqlı görmək üçün münasibətdə problem yaşayırsan. Nəzərə almalısan ki, səndə inamsızlıq varsa, insan duyğularında qeyri-müəyyənliyi sevmir və haqlı çıxmaq istəyir. Şuur altında sənə haqlı çıxartmaqdan ötürü, inamsızlığında, şübhələrində haqlı çıxmaq üçün münasibətlərində problemlər çıxardır. Problem yaşadacaq insanları, partnyorları həyatına dəvət edirsən. Ona görə də ki, özünlə bağlı olan problemi bitirməlisən ki, qarşı tərəfi günahlandırmayasan. Deyir, işdən çıxdım, mən də keçmiş, onu da bilmirəm, yadıma düşür, çox sıxılıram, bir ildir bu vəziyyətdəyim. İşdən çıxandan sonra hansı duyğu yaşamısınızsa, onu müşahidə edəndə çox həyəcan keçirirəm, hədsiz nervdən istəyirəm ağlayım. Dalbadal yazmışsınız, bəs sualınız nədir? Deyir, işdən çıxdım, mən də keçmiş, onu da bilmirəm, yadıma düşür, çox sıxılıram, bir ildir bu vəziyyətdəyim. Eyni şey indi dalbadal yazırsınız, oxuyuram da. Aha, var sən sualım. Qaynanan gəlinlə, məsələn, ailədə nə etsə, hər şey qaydasında olar, nə oğluna qarşı pis münasibət olmasa da gəlinə qarşı, yəni hər şey stabil saxlamaq üçün nə etməli? İnsanların çox yaralı yerinə toxundun, qaynana ilə gəlin. Mən çünki çox şahid oluram bu vəziyyətlərin. Qaynana ilə gəlin, mənim lazım olsa hamısının evini ayıraram. Yəni, tutaq ki, birini ayıra biləcək imkanda deyil, nə etməlidir o? Qaynana gəlin nə etməlidir? Qaynana gəlin, ümumiyyətlə, gəlin orada baxmalıdır. Əslində, qaynana fərqindəliklə olmalıdır ki, gəlini zaten ilk dəfə ayrı bir evə gəlir və paralelində həmin gəlin bir ildə, nə bilim 5 gündə, neçə vaxtdasa öz evinin vərdişlərindən qurtulub bunların istəklərinə uyğunlaşa bilməz ki, uyğunlaşmamalıdır. Sadəcə onun oğlu ilə evlənir, qaynana ilə yox. Bunu qoydum bir qırağa. İkinci də oldu ki, qaynananın özünü qoyaq qırağa, gəlinin özü qaynanaya qarşı hansı duyğunu keçirdir. Çünki gəlinin əslində qaynanadan aldığı ağrı öz uşaqlığında anasından aldığı travmaya bənzəyir. Nəinki anadan. Bir xanım tanıyıram ki, uşaqlığında anasının qaynanası ona travma verib, ona çox zülm verib. Ana da qızına qaynanasına şikayət edib, qızın proqramına, şuur altına proqram yazıb ki, qaynanaların hamısı belə olur. İndiki gəlinin özü də qaynana ilə eyni evin içində yaşayır. Çox da məşhur tort ustasıdır, amma ki, konkret olaraq, yəni, belə deyək də, qaynana yola getmir. Tanıdın deyəsən, sən kimdir?
Yəni o hadisələri çox eşitmişəm, ona görə tanıdıq gəldi sanki. Salam, axşamınız xeyircəsiz. Salam, Aysun, axşamınız xeyir. Yaxşıyam, sağ olun. Siz necəsiz? Peşmançılıq gəlir ki, niyə çıxdım, çox pis oluram, hər şeyə həvəs ölüb. Qaydın da, onu da başqa bir işə girin. O işdən çıxmışsınızsa başqa bir işə girin də. Salam, xoş gəlmişsiniz. Ailədə bir valideyn evləndirməmişdən qabaq hansı nələrdən sağalmalıdır ki, doğru düzgün məsələn qaynana ola bilsin və yaxud evladına ana ola bilsin, gələcəyini normal şəkildə olması üçün də, yəni heç bir problem yaşamasın. Təbii ki, hər kəsdə xırda nüanslar olur, problemlər yaşayırlar, amma ən böyük daha travmalı hala gəlməməsi üçün nə etməlidir? Burada yəqin ki, rol valideynə düşür. Valideyn burada nə etməlidir doğru düzgün? Valideyn öz əri ilə uşağına doğru nümunə olmalıdır. Özü olmalıdır. Özü olmalıdır. Çünki uşaqlıqda zaten uşaqların hər bir uşaq cütlüklərə münasibətinin norma standartını valideynindən kopyalayır. İndi bunların bəxti gətirməyib, valideynlərin münasibəti normal olmayıbsa, özü bir yerdə anormallıq hiss edirsə, qayıdıb bu özündəki anormallığın əslində özünün istədiyi normalı yaratmalıdır. Ki, mən valideynlərimi başa düşdüm, mən amma öz ürəyimi istədiyim ailəmi qurmalıyım. Yəni şüuraltı inanclardan qurtulmaq üçün bir addım atmalıdır. Xoş gördük. Mentalist kimə deyilir? Ama girin ChatGPT-yə yazın da. Bir ana əgər öz qızına deyirsə ki, sən oğlana oxşuyursan, oğlan kimisən, bu nə dərəcədə düzgün bir şeydir? Yəni bu qıza gələcəyinə nə kimi fəsad ola bilər? Lezbiyanlıq bir yerdə özünü qadın kimi qəbul edə bilməmək, ana olmaq istəməmək, qadınlıqdan iyrənmək, bir çox problem. Düzgün göstəriş deyil. Hətta elə bir vəziyyət yarana bilər ki, öz uşaqlıq borusu hər hansı morfoloji bir xəstəliklə çıxardılmalı olar. Yəni sağalmalıdır o valideyn, yəni. Valideyn də sağalmalıdır, uşaq da vaxtında müdaxilə olunmalıdır, amma ki onlar istəyirlər səni gedib kimin ailəsinə deyəcəksən problemlisən, özləri fərqinə varmalıdırlar. Geylər bəs, geylər nə? Sualınızı detaylı yazın da. Böyle. Sonra gel bunu söyle. İnsan tək niyə qalmaq istəyir? Sonradan buraya qoysak ki. Necə? İnsan niyə tək qalmaq istəyir? Təkliklə rahatlaşıram deyə tək qalmaq istəyirəm. Valla düzgün seçimdir tək qalmaq. Introvert insan da ola bilər ki, məsəl üçün mən də özümdə, öz sakitçiliyimdə, təkliyimdə dincəlirəm. Amma ki, konkret olaraq sən sırf heç bir insan ünsiyyətdə olmadan təkliyivə qapılırsansa, demək bir yerdə sənin özün anlaşılmırsan, təcrid olunmursan, sındırılmırsan, səni başa düşən insan olmadığını düşünərək çısbağa kimi, elbis kimi öz qabıqla çəkilmirsən deməkdir. Və bu baxımdan da qayıdıb baxmalısan ki, sən təkliyində xoşbəxtsən, yoxsa özünü sığortalayırsan? Yəni qaçır. Qaçır. Suallar yoxdur. Yoxdur. Bunun suallar olduqca görəcəm, görək nə suallar görək. Deyir, çoxluq içində yoxluq çəkirəm sanki. Ətrafı insan çoxdur, ancaq o insan özünü tənha hiss edir. Eyni şey deyiləm. O da eyni şeydir. Yəni çoxluq içində yoxluq çəkir, demək ki, çoxluq ruhunun əvəz edicisi deyil. O nə etməlidir? O çoxluğun içində onun yeri yoxdur deyil. Yəni yoxsa necə? Öz olduğu durumu dəyişdirməlidir. Yəni hər hansı yerini dəyişməlidir. Yəni narkomanların yanında sən normal olaraq necə sağlam oturub dura bilərsən? Yəni bir yerdə quruğu dəyişdirməlisən. Siz baş ağrıları nədən yaranır? Baş ağrıları ümumiyyətlə miqren ağrıları olsun, istənilən ağrılar olsun ki, onlar individualdır. Çünki
hər xəstənin, hər pasiyentin yaşadığı travmatik olay onda müəyyən baş ağrısına çevrilə bilər ki, baxır həmin yaşadığı olayda hansı duyğu, neqativ duyğu onun baş beyin hüceyrələrində neqativ duyğu olaraq yığılıb. Çünki miqren ağrıları, məsəl üçün bir xanım var idi ki, 40 yaşında xanımın miqren ağrıları var idi. Heç uşaqlığında qardaşı ilə həyətdə torpaq belləmək üstünə dava eləyirmişlər. Bel açılıb qızın əlindən dəyib qardaşının alnını partlatmışdı və qız da qorxusundan qaçıb ambarda gizlənmişdi və paralelində qorxurdu ki, anası gəlib onu günahlandırar. Çünki qız qardaşının alnını partlatdığına görə özünü günahkar hiss etmişdi və eyni günahkarlıq duyğusu onun alnının düz ortasında miqren ağrısına çevrilərək onu ağrıdırdı. Ta ki onunla qayıdıb günahkarlığı təmizlənəndən sonra miqren ağrısı da keçdi getdi. Yəni bu da individualdır ki, məsəl üçün baş ağrıları, miqren ağrısı bir də var idi ki, qızdır, balaca uşaqdır, anasının otağına çağırır. Qız anasını çağırır, anası hay verir, anası onun otağına gəlmir. Axırda qız qışqırmaqdan, anasını çağırmaqdan yorulur, başı ağrıyır və ondan sonra gəlir anası onu öpür, qucaqlayır. Və yetkin xanım idi ki, hər dəfə başı ağrıyanda yoldaşı uşaqlar onu öpəndən sonra, qucaqlayandan sonra baş ağrısı keçirdi. Ki ancaq diqqət görüləndə ağrısı keçirdi. O da ki, onun özündə müəyyən vaxtlardan sonra problem yaratdığına görə həmin onun psixosomatikası sağaldılandan sonra miqren ağrıları da ondan aradan qalxdı, keçdi getdi. Yəni ona görə tam arxayınlığı ilə demək olmur ki, sırf bir səbəb budur. Bəzən insanlar onu tam şey deyirlər ki, ağrı eyni standartlaşmalıdır. Çünki indi o qədər də gic-gic sindrom adlarını əzbərləyiblər ki, hamısı elə bil ki, hamısının eyni olmalıdır. Amma ki, eyni olmur. Sindromun özünün belə əlamətləri fərqli olur. Hamısının özündə fərqli olur. Amma baxımdan duyğu olaraq individualdır. Bəs təzyiqin psixosomatikası var? Təzyiqin var, bayaq təzyiqi danışmışdıq da. Yuxarı təzyiq, aşağı təzyiqin də var. Bir yerdə nəyisə qaldıra bilmir, nəyisə şey eləyə bilmir. Belə deyim də, sinir sistemini tab gətirə bilmir. Özünün müqavimətini aşağı hiss edir də nə olur? Təbii ki, o da indi şəxsi təcrübənin şeydir ki, mənim təcrübəmdə təzyiq problemləri eyni problemlərlə qarşıma çıxır. Ola bilər ki, hər kəsin özündə bir təcrübəsi var. Çünki psixosomatika kitablarında belə hər hansısa bir ağrının psixosomatik səbəbi o kitabı yazarın keçdiyi terapiyanın əsnasında aldığı təcrübələrə əsasən əlamətləri qeyd olunur. Ki, o da təbii ki, individualdır. Salam Ürək, xoş gəlmisən. Yeni gələnlərə hər birinizi salamlayıram. İnsanlar ailə qurmaqdan niyə çəkinir? İnsanlar ailə qurmaqdan çəkinmir. Qorxduğu bir münasibəti, kimdəsə bəyənmədiyi, qorxduğu ailə münasibətini qurmaqdan çəkinir. Və ona görə də baxmaq lazımdır ki, o ailə qurmaq qorxusunu özü ailə qurmamış vaxtında kimdə qorxulu olduğuna şahid olub. Bütün günü yatmaq istəyir. O nədən irəli gəlir? Yatmaq qaçmaqdır əslində. O məşhur Həzarların sözləridir. Yatmaq qaçmaqdır, yatmamaq tutulmaq. Yatsan gecə bitər, yatmasan sən. Çox sevirəm o misranı. Ancaq ki, yəni yatmaq, çox yatmaq bir yerdə reallığı qəbul olunmamaqdır. Ki, olmuşdu elə bir pasiyentim bir yerdə qaynana ilə eyni evin içində yaşayırdı o da. Qaynanasından olan problemi qəbul olunmurdu və davamlı olaraq məsuliyyətdən qaçırdı. Günlük məsuliyyətdən qaçmağı ancaq yuxuda qaçdığını düşünürdü. Amma ki, yenə də Hüseyn Əlindir, salam, boşanmışam 10 gün olar. Əvvəl hər kəs dəstəkləyirdi. İndi məni günahlandırırlar ki, ailəni Fatimə dağıtmazdın. Amma xəyanətə görə ayrıldım. Xəyanətə görə ayrılmışsansa, həqiqətən özünə verdiyin dəyəri göstərmirsən ki, mən bu ailəni yaşatmaq istəmirəm, sürdürmək istəmirəm. Yəni ki, münasibətdə üçüncü şəxs olmamaq üçün normal bir seçim eləmirsən. Amma ətrafında səni qınayanlar o şeydən zövq alırsa, onların öz problemidir. Sadəcə indi onlar səni günahlandıranda sən özünü günahkar hiss edirsənsə, özünün doğru yolda olmadığını düşünürsənsə, özünə qarşı şübhələrin varsa, götürdüyün məsuliyyət sənə ağır gəlirsə, qorxularından qurtulmalısan. Yəni bir yerdə özüm bacara bilmərəm, birdən alındıra bilmərəm, necə eləyərəm qorxusu sənin keçdiyin dönəmdəki xanımlarda daha çox baş verən bir vəziyyət olur. Bu baxımdan da yəni bir mütəxəssis yardımı almalısınız, əgər özünüz bacara bilmirsinizsə. Belə. Səndə var sual? Baxıram. Bax, görün, səsən var. İndiki bizim cəmiyyətdə boşanmağı qınayan insanlar özləri
o vəziyyəti keçiblər, ya həqiqətən də onu qınayaraq məsələn nə əldə etmək istəyirlər, onu demək istəyirəm. Özləri o vəziyyətdən keçə bilməyiblər. Çünki özləri əsasən də bax, analar olur ki, qızlarına paxıllıq edir, qısqanır. Ay qızım, mən dözmüşəm, otur sən də döz. Və əslində ana özü boşanmağa hünər eləyə bilməyib, qızın cəsarətini, hünərini görənə deyir, vay kül mənim ağlıma ki, mənim doğduğum məndən fərasətli çıxdı. O onu görüb öz özgüvənsizliyini, bacarıqsızlığını görməyə şahid olmaq istəmədiyindən dolayı mən dözmüşəm, otur ay qız sənə döz deyərək yetişdirir ki, yəni həmin o qadınlar sənin padruqan da ola bilər, nə bilim anan da ola bilər, bibin də ola bilər ki, yəni hətta qarşı cins belə ola bilər. Deyir, deyirlər xəyanətə görə ailə dağıtmazlar. Dözlərdin yaxşı olacaqdı, amma mən də bir yerə qədər dözdüm. 2 il 6 ay. Ola çoxdur dözmüsən, amma bir yerdə, yəni belə ondan danışırdıq bir yerdə. Dözmək normal şey deyil, sən həyatına bir dəfə gəlirsən, sən niyə dözməlisən ki? Yəni əgər bilsən ki, doğrudan da bundan bu yana ölüb sonra təzədən yeni bir bədən təzədən diriləcəksənsə, eyni həyatı 5 dəfə yaşayacaqsansa, eləyə bilərdin, amma ki, həyatı bir dəfə yaşayırsansa, işini niyə şansa buraxırsan ki? Ətrafındakı insanlar danışacaq, susacaq. Əsas sənin özünün nə hiss etdiyindir. 100 ildən sonra hamımız torpaq altında qalanda heç kimin yadına gəlməyəcək ki, sən boşanmışdın, yoxsa boşanmamışdın. Yəni ki, öz seçimləridir insanların. Valideyn yazır ki, evladım hansı sənətə yiyələnmək lazım olduğunu bilmir. Soruşuruq da keçişdirir. Biz istədiyimizi də istəmir. Belə halda nə etmək olar? Əslində valideyn öz istədiyi peşəni uşağını yönləndirmək istəyir. Uşaq da onu qəbullanmır. Uşaq öz istədiyini də unudur. Öz istədiyində valideyn onu yönləndirmir. Burada da yaranır ki, uşağım nə istədiyini bilmir. Deyir, əslində özümü toparlaya bilirəm. Sadəcə atam məni çox sıxışdırır, hər şeydən məhrum etdi məni. Anladım, yəni konkret olaraq özünü toparlaya bilirsənsə, əla. Sadəcə atamın, nə bilim, taxmamağa çalışdı. Leyla deyir, salam, necəsiniz? Salam, Leyla, yaxşıyam, sağ olun, siz necəsiniz? Bir qadın güclü olmaq üçün nə etməlidir? Qadın güclü olmaq üçün öz qadınlığını dərk eləməlidir. Qadınlığını sevməlidir. Qadınlığını sevən hər bir qadın zaten güclüdür. İstər kişi olsun, istər qadın olsun, öz cinsini, özünü qəbullanan hər bir fərd, şəxs, cinsiyyət zaten özündə güclüdür. Deyir, mən də yaxşıyam, təşəkkür edirəm. Yaxşı olasan, Leyla. Yazacağım sizə. Tamam, Hüseynli. Aha. Yoxdur sual. Qoyunda baxıram. Deyir, bəzən hiss edirəm ki, həyatımın içərisindəyəm, amma eyni zamanda sanki kənardan baxıram. İnsan niyə öz həyatına qarşı yadlıq hiss edir? Öz həyatına kənardan baxmaq əslində bir yerdə özünü unutanmaqdır. Keçdiklərə hərdən bir özünə qıraqdan bax, etdiyi qıraqdan bax. Və bu şeylər uşaqlıqda bizdə formalaşanda özgüvən problemi yaradır və özümüz öz etdiyimizə şübhə duyuruq ki, görürsən bu doğrudan da mənəm, düz eləyirəm və bir yerdə dissosiasiya pozuntularına qədər gətirib çıxarır. Təbii ki, bu mənim öz təcrübəmə əsasından bir keysimin fikridir. Amma sizdəki simptom, daha doğrusu psixosomatika tamam fərqli də ola bilər ki, bir yerdə reallıqda nəyəsə qəbullanmırsınız özünüzdə. Pis düşüncələr, bədən yorğunluğu, susmayan beyin. Aha, və sualınız o yemək pişəndə ərzaqların hamısını saydınız, amma qazan yoxdur. Deyir, niyə hər dəfə istədiyimizin əksi olur çox vaxt? İstədiyimizin əksi olur, çünki doğrudan istəmirik ona görə. Çünki sən bir şey istəyirəm deyirsən, məsəl üçün mən evlənmək istəyirəm, aha, şuurla mən evlənmək istəyirəm, çox xoşbəxt olmaq istəyirəm, çox əla yaşamaq istəyirəm, amma şuur altı deyir ki, sənin evlilik qorxuların var, sən evlənə bilməzsən, sən anavın atavın evliliyi kimi olmaq istəməzsən, sənin bu qorxuların var, ay sən evliliyə hazırsan ki, şuur və şuur altının burada davaları, yəni məntiq və duyğuların davaları burada başlayır ki, əslində bizim istəklərimizin kökündə bir yerdə qorxumuz, komfort zonamızdan çıxmaq qorxusu varsa, biz onu tam doğrudan da istəmirik.
və bir yerdə olmaması üçün bir yerdə dua eləyirik. Ona görə də yəni konkret olaraq baxmalısınız ki, istəkləriniz əslində sizin almaq istədiyiniz nəticəyə doğrudan dəyirmi? Təşəkkürlər hədiyyə üçün deyir. Evlilik yox, ümumiyyətcə. Mən indi evliliyi misal çəkdim. Ümumiyyətcə bütün istəklərin kökündə o dayanır. Yəni bu işi eləmək istəyirəm. Məsəl üçün mən biznes qurmaq istəyirəm deyirəm, amma şuuraltım deyir ki, sən bacaracaqsan ki, yəni sən bizdə alınacaq ki, ayda doğrudan sən eləyəcəksən bunu. Şuuraltımız başlayır bizi tənqid eləməyə. Əslində bu elədiyimiz tənqid də biz deyilik. Bizi uşaqlıqda o cürlə, o mimika ilə, o duyğu ilə tənqid edən hər hansı bir insanın, valideynin bir səsi olur ki, biz onu öz iç səsimiz kimi düşünərək, altıncı hissimiz kimi düşünərək özümüzü ona inandırıb aldadırıq. Deyir, danışdığımızın hamısı var. Deyir, istəyirəm sözü qıtlıq düşüncəsidir. İstəyirəm sözü baxır necə istəyirsən. Çünki istəyin altında belə bir şey yatır ki, istəklərini çox bol götürürsənsə, məsəl üçün marketə gedib hər bir şeyi bol-bol alırsansa, ayda birdən sonra qalmırsa, Sovet dövründən gələn qıtlıq düşüncəsidir ki, Sovet proqramı, yoxluq proqramıdır ki, birdən alınmaz, birdən ac qalaram, nə olar. Amma yəni bir yerdə əslində istəmək öz qarşıya məqsəd qoyduğun anda səni qıtlıq bilincinə salmır. Salam aleyküm. Aleyküm salam. Manifestə inanırsınız? Manifestə bəli, çünki manifest beynimizə verdiyimiz proqramdır. Əsasən də mən həmişə seansa başladığım pasientlərə onu məsləhət görürəm ki, indiki durumunuzu götürün bir dəftərə yazın və almaq istədiyiniz nəticəni yazın. Çünki manifest əslində öz beynimizə verdiyimiz proqramdır. Konkret olaraq kiməm, hardayam, nə olmaq istəyirəm, hara çatandan sonra nə hiss edəcəm, nə olacam və hər bir xırdalığa detallıqla yazanda biz öz beynimizə kodlama proqram veririk, yol xəritəsi deyək də. Yəni o yol xəritəsini bir yerdən sonra sənin belə deyim də həyatda da bir dövran sürürsən ki, o xəritəyə uyğun addımlamağa başlayırsan. Ki əsasda inanc da lazımdır. Ki plasebo effekti də olur. Deyir, bir də sizdən bir şey soruşum. Deyirlər, dərmanla müalicə bir müddət keyləşdirir, sonra yenə eyni şey olur. Düz deyirlər. Çünki konkret olaraq özünüz əgər dərman istifadə eləməmisinizsə, marağınız varsa yoxlaya bilərsiniz ki, eyni şey olur. Bir hansısa bir işi görəndə məndə qərarsızlıqlar yaranır və bu nə ilə bağlıdır? Mən nə edə bilərəm ki, tam bir qərarda olum? Qərar verməkdən ötürü alacağın qərarın sondakı nəticəsinin səndən xeyirli olub-olmadığını müəyyənləşdirməlisən. Və qərarsızlığın kökündə səhv etmək qorxusu varsa ki, səhv etməkdən niyə qorxursan, baxmalısan. Çünki səhv etsəndə verəcəyin qərar dəyişməli deyil. Bilirsən ki, qərara çatmaq üçün, son qərara çatmaq üçün o səhvə ehtiyac ona görə duymusan ki, doğru addımlayasan. Amma doğru seçim qarşısında, xoş seçim qarşısında qərarsız qalmısansa, demək səni özün üçün səni nə xoşbəxt edir, nə sənə xoş gəlir, onu anlamırsan. Deyir, özgüvənimizi necə formalaşdıraq? Özgüvənimizi formalaşdırıb tərbiyə etmək üçün özgüvənimizin formasını pozan belə deyim də duyğuları insanlar həyatımızdan çıxartmalıyıq, vərdişlərimizi həyatımızdan çıxartmalıyıq. Əsas da özgüvəni yoxlamaq üçün aptekə gedib çörək istəyə bilərsiniz. Hər hansı istənilən bir aptekə yaxınlaşın, oradan təndir çörəyi istəyin, bir də pendir. Qarpız da sizə onu gəlir. Deyir, əslində mehriban biriyəm. Sanki yol gedəndə hər kəsin üzünə çox əsəblə baxıram. Özüm də səbəbini bilmirəm. Sanki insanlara qarşı bir içimdə aqressiya var. Nəyə əlaqəlidir? İnsanlara qarşı aqressiya əslində heç kim məni anlamır, heç kim məni başa düşmür. İnsanların hamısı pisdir. İnancıdır ki, hamıya eyni gözlə pərdə ilə baxır və stereotip yanaşma olur. Ona hər hansı bir yaxınları anlamayıb, o da bütün insanların hamısı belə olduğunu düşünür. Bütün kişilər hamısı güvənsizdir deyən qadınların travmatik danışığı kimi. Bütün kişilərin hamısı güvənsiz deyil, bütün insanlar hamısı pis deyil. Sənin həyatındakılar hamısı pisdirsə, onlara nifrət göstərirsənsə, elə sənə nifrət göstərdiyin nifrətdə sənə haqlı çıxardacaq insanlar həyatına gedəcəklər. Yəni niyə mənim həyatımdakılar pisdir? Çünki o pis yaşamaq istəyir, o duyğusu var axı. Yəni sənin özünün hansısa bir direlin varsa divar deşmək istəyəcəksən, laqondan varsa taxta keçmək istəyəcəksən. Buna neqativ duyğusu var, neqativ şey yaşamaq istəyir. Neqativ duyğulardan necə qurtula bilərik? Neqativ duyğunun ilkin yaşandığı anı qayıdıb sağalaraq. Qızımın 17 yaşı var, çox kobuddur, özü də bunu deyir. Sonra deyir ki, peşman oluram. Həmin anda əslində qisas alır və ondan sonra peşmançılıq keçirilir. Dediyiniz kimi və baxmaq lazımdır ki, o kobudluğun altında hansı aqressiyanı göstərir.
Ancaq qışqıraraq danışır, seçkiyə səbəb olan insanların yəni psixomatikası nədir? Qışqıraraq danışmaq əslində eşidilməkdir. Eşidilməməkdir əslində. Ki onu eşitməyiblər. Əksər insanlarda fikir verə bilərsən də böyükdür, amma qışqıra-qışqıra bərkdən danışır. Ki yəni məni eşidin, məni görün. Qışqıraraq. Özünü qorumur, görünmək istəyir. Özünü qorumaq ayrı məqamdır qışqırmaqdan, amma özü görülmək istəyir. Çünki uşaq vaxt onu eşitməyiblər. Konkret olaraq uşaqlığında o görülməz rolunu oynadığına görə elə bilir ki, onu heç kim eşitmir. Canlıda baxa bilirsiniz. Nəyə? Nəyə baxırıq ki canlıda? Sən sual ver. Baxıram suallara. Deyir, yeni işə başlamaq istəyirəm. Nə edəcəyimi tam olaraq qərarlaşdıra bilmirəm. Nə işə, hardan başlayım bilmirəm. Beynim çox qarışıqdır. Belə durumda nə edə bilərəm? Beynini qarışdıran səbəblərə baxmalısan ki, beynini qarışdıran tarakanlar hansı duyğudur? Keçmişə dayanaraq olan deyil problemlər. Keçmişə dayanaraq zaten bütün problemlər keçmişdən gəlir də. Ona O baxmalı. problemlərdən necə qurtula bilərik? Problemi problem kimi görüb onu belə deyim də ürkütmədən problemin üstünə gedib onu anlayıb buraxmaq lazımdır. Psixoloq deyilsiniz. Yox, mən şüuraltı hipnoz mütəxəssisiyəm. Belə, bir insan niyə pis vərdişə aludə ola bilər? Pis vərdişə aludə olmaq çox duyğudan qaynaqlanır. Əksər hallarda siqaret vərdişi olsun, əsas da ki, içki içməyə vərdişi olsun ki, bir yerdə qazanılmış vərdişdə özünü topluma sübut etməyə ehtiyacıdır. 12-13 yaşı var, nə bilim, dost qrupuna daxil olmaq üçün. Siqaret çəkməsə, ona mama uşağı kimi baxacaqlar. Və bu özünü kişi kimi sübut edib, özgüvən qazanıb, özünü təsdiqləmə ehtiyacına görə ən azı bir içkini, nə bilim, bir siqareti çəkməyə başlayır. Və bir də bir yerdən sonra artıq onu vərdişə çevirir ki, özünü kişi olaraq təqdim edəsin. Amma anlamır ki, kişilik əslində siqaretlə, öz bədəninə zərər verməklə yox, öz istəklərini və hətta belə deyim də, o heç dost çevrəsinə getməyə lazım olmadığını, doğru dost çevrəsi olmadığını anlamaqlandır ki, özünə uyğun yeri tapırsan. Yəni ki, istənilən hər bir insanın кейsində o fərqli olur. Məsələn, siqaretdə belə bir şey var ki, siqaret vərdişi 12-13 yaşından əlavə uşaqlıqdan gələn vərdişdən formalaşır. Ana döşünü əmmək və ana döşünün əmərək sakitləşən körpələrdə belə bir şey reptil beynində belə bir funksiya yaranır ki, damaqdan aldığı, o ana döşündən aldığı rahatçılığı, nə yaxud da əmzikdən aldığı rahatçılığı stres anında, ağladığı, narahat olduğu anda siqaretlə sakitləşdirmək istəyir. Bu baxımdan da çünki o beyin axı rahatlamanı yaşayıb və o rahatlamanı ona görə tutduğuna görə qayıdıb onun o duyğusu dəyişməlidir və stres yaşadığı səbəb dəyişməlidir ki, yəni sən əslində stresi siqaretlə yox, başqa bir şeylə də belə deyə də dəyişdirə bilərsən. İdarə edə bilərsən. Mən öz qərarlarımı verə bilmirəm. Adətən verdiyim qərarlar, danışdığım sözlər düz olur. Buna baxmayaraq mənə hər kəsdən çox xarakterlisən, özünü dəyiş deyirlər. Özünü dəyiş deyim deməyin altında yatan tərcümə bilirsən nədir? Bizim istədiyimiz kimi ol. Onların istədiyi kimi olmaq istəyirsən? Deyir, əsəbi olanda alış-veriş edərək sanki sakitləşirəm. Bu mənə çox rahatlıq verir. Sual nədir bəs? Yəni, davamlı mən bunu edə bilmirəm. Rahatlığı necə əldə edə bilərəm başqa cürə? Baxmalıdır ki, niyə görə alış-verişdə yaşadığı duyğuya baxmalıdır ki, o dopaminin altında individual duyğu hansıdır? Mən hər şeyə gülürəm. Səbəbsiz gülmək tutur məni. Ağrısını gizlədir. Güldüyü qədər də içini ağlayır. İnsanlar var, ağrılarını gülə-gülə danışırlar. Amma bil ki, ən çox ağrıdığı travma ilə odur. Deyir, rəfiqələrimin içində sanki özümü tənha hiss edirəm. Hər kəs bir olur, sanki mən təklənirəm, özümü tənha hiss edirəm. Bu nə ilə bağlıdır? Burada problem məndədir, ya mənim ətrafımda? Sualı dediyinin? Deyir, rəfiqələrimin içində özümü tənha hiss edirəm. Hamı sanki bir olur, mən təklənirəm. Burada problem onlardadır, ya məndə? Onlarda da ola bilər, amma ən çox problem səndədir ki, sən hansı bir məqamda uyğunsuzluq yaşayırsan ki, təkliyə qırağa çəkilirsən. Əgər o rəfiqələrin birliyi olduğu duyğunu
hər hansısa bir hadisəni, nə bilim, fərqliliyə özünə uyğun görmürsənsə, niyə bəs münasibətdəsən? Salam, 17 yaş anksiyete olması öz-özünə keçə bilər. Ola, psixoloji ağrıların yaşı yoxdur, amma yoxlaya bilərsiniz, bəlkə keçə bilər. Çünki bilmirəm. Öz-özünə ağrı keçdiyimi eşitməmişəm. Əlbəttə xeyr. Yəni onlar kimi olmaq istəmirsinizsə, öz yolunuzu doğru çəkməlisiniz. Mən özümdən əminəm, amma heç kim qəbul etmək istəmir. Onlar öz ağrılarını görmək istəmirlər, ona görə. Mən tez-tez əsəbləşirəm, evdəkilərlə yola getmirəm, qaranlıq otaq istəyirəm, heç kimi görməyə istəmirəm. Səbəb nədir? Başa düşmürlər də sən ona görə. Özün də deyirsən, öz sualında zaten cavab var. Evdə tez-tez əsəbləşirsən deyənə qaranlıq otağa getmək istəyirsən. Deyir, bir kişi sevmirsə, yox, qısqanmırsa sevmir. Yanlış Bu nə fikir. dərəcədə doğrudur? Yanlış, doğruluq yoxdur orada. Yəni, belə deyim də, konkret olaraq orada belə bir şey var ki, sən əgər münasibətdə olduğun bir insandan fərq yoxdur, qadın ya kişi, sənə hər hansısa bir məqam yaradırsa, nə bilim, gəlir sənə sevgili və çiçək alırsa və yaxud da hər hansı bir jest eləyirsə ki, içimdən gəldi adı altında, hə, o artıq yerli qısqanclıqdır ki, sənin nə ixtiyarın var ki, mənim sevgilimə belə deyim də, şey deyirsən, yaxınlıq duymağa çalışırsan, münasibətdə olmağa çalışırsan ki, o yerli qısqanclıqdır. Amma ki, yoxsa filan kəsə sən niyə baxdın? Mən filan kəsə baxdım, sən məni niyə qısqanmadın? Onlar artıq natamamlıq kompleksidir. Belə. Deyir, nə edim ki, gələcək qayğılarım olmasın. Bugünlə yaşayayım. Gələcək qayğıların olmaması üçün keçmişindəki aldığın ağrını buraxmalısan ki, onu gələcəkdən yaşamaqdan qorxmayasan. Deyir, daim gələcək haqqında pis qorxu fikirlər falan anksiyetədir. Əslində, hə, anksiyetədir, təşviş pozuntusudur ki, gələcəkdə onun baş verməyindən qorxursunuz. Suallar yoxdur. Deyir, evdə heç kim olmayanda özümlə danışanda rahatlıq tapıram. Bu dəlilikdir ya, amma ancaq mənim özümə daha xoş gəlir. Sanki özümə anlayıram kimi gəlir. Öz-özünlə danışmaq dəlilik deyil. Ətrafında səni başa düşən, sənin eyni IQ səviyyəsində və yaxud da səndən daha üstün IQ səviyyəsində insan olmadığına görə özünlə danışaraq özünü rahatlaşdırırsın. Deyir, əslində cəmiyyətin sizin kimi savadlı insanlara ehtiyacı var, amma indi baxsaq falçı səhifələrində. Təəssüf ki, yəni ki, falçıları da, nə bilim, kim nəyə inanır, sonra gedir də. Ümumiyyətlə, falçı deyirsə, keçən səfərlərdə bir yaxınımla müzakirə edirdik ki, falçıya bir insan niyə görə gedir? Bir də falçıya gedən insanlar gələcək qayğısı olan insanlardır. Ki, konkret olaraq gələcəkdə nəsə baş verməyindən qorxurlar, amma məqamda var ki, şey deyirlər, məsuliyyətlərini yıxmağa çalışırlar falçının bir sap düyününə. Yəni, sən mənim həyatımı birdən-birə dəyiş. Alınmır axı o şey, sən həyatını birdən-birə dəyişə bilmirsən, addım-addım dəyişdirməlisən. İstənilən seanslarda, bizim keçirdiyimiz seanslarda belə problemləri biz mental olaraq həll edirik. Biz orada toxum əkirik və o toxumun düzəlməsi sənə asılıdır ki, sənin gübrən nə qədər yetərlidirsə, çoxdursa, inancın və ya direncin nə qədər yüksəkdirsə, bir o qədər tez düzəlirsən. Bir insanın bizi əsl sevdiyini necə anlaya bilərik? Bir insan bizi əsl sevdiyini anlamağa çalışırıqsa zaten onun bizi sevmədiyini hiss etmişik. Sadəcə özümüzü niyə aldatmaq istəyirik sualına özü doğru verməlidir. Attım, qol oldu. Hal-hazırda deyir, qınayırlar məni ki, boşanmasını, işini falçı ilə həll edərdin, özünə bağlayardın. O ən böyük bədbəxtlikdir əslində. Səni istəməyən insanı özünə bağlayırsan ki, məni zorla sev. Nə bilim.
O da onların məntiqidir. Yəni bir yerdə onların standartlarını aşan bir şey etdiyinə görə sən onlara fərqli gəlir, amma ki normal anormal deyə bir şey yoxdur. Təyin edilmiş standartlar və standartlardan kənar var. İndi sən bu mentallığın anormal standartının kənarındasansa, sən anormal deyilsən. Yəni ki, konkret olaraq kütlənin özü pozdu. Başa sala bilmirəm ki, niyə axı? Anlamayacaqlar. Başa düşməyəcəklər. Boğazı cırsan da, yırsan da anlamayacaqlar. Ona görə də özünə yazıqdır. Yazıq da deyil, nəsə biraz seçimdir, eləməməlisin. Deyir valideynlər, niyə qızım olanda yox, oğlum olanda sevinir? Çünki oğlanla özlərini görürlər, üstün görürlər ki, mən oğlan doğdum. Və həmin o qadın özünü oğlan doğduğuna görə üstün görürsə, qız doğduğuna görə aşağı görürsə, demək zaten həmin o qadının dişli enerjisi, özgüvəni, qadınlıq hissiyatı aşağıdır. Qadınlıq dəyərsizdir. Deyir, normal ailəmiz var, ancaq arada bir problemlər yaşayırıq. Yoldaşımla ikimiz terapiya alaraq davam edə bilərik, yoxsa ayrılmalıyıq? Yoldaşı ilə ikisi razıdırlarsa, bir-birlərinə görə dəyişmə hazırdılarsa, hə. Amma tək tərəflidirsə, yoldaşdan analıq eləyirsə ki, aparım səni əkməyinə vursunlar, qorxma işin olmayacaq, onda yəni aparsın, ayrılsın. Panik atak və anksiyetəni müalicə edirsiniz? Bəli, müalicə edirik. Deyir, mən tərifi çox sevirəm. Yəni tərifləyəndə sanki özümü 7-ci qatda kimi hiss edirəm. Və sonra da öz-özümə düşünürəm ki, görəsən mən səhv edirəm ya düz. Onu bilmək üçün söyləməlidir. Söyləndə əgər öz dəyəri aşağı düşürsə, demək zaten onun tərifə ehtiyacı var. Çünki mənə tərifləyirlərsə, tərif mənə xoş gəlməli deyil. Tərif və tənqid mənə təsir eləməli deyil. Mən özümü öz hiss etdiyimi bilməliyəm. Mən əgər acımışamsa, acından ölürəmsə, qıraqdan məni tox görürlərsə, mən yeməkdən imtina eləməliyəm? Yox. Yemək yeməliyəm. Çünki mən hiss etdiyim şey acılıqdır və ya da toxluqdur. Mən acı deyiləm deyirəm. Yəni bunu bu cür izah eləmək daha məntiqli gəldi mənə. Çünki əksər insanlarda o şey var ki, onlara xoş gəlir, amma doğru deyil, xoş gəlməli deyil. Sadəcə tərifi qəbul etməlisən ki, həm mənim dəyərimin göstəricisidir, amma aslı qalmalı deyilsən. O sonra sənin insanların manipulyasiyasına yem eləyir. Salam, OKB-nin müalicəsi var. Salam, bəli, OKB-nin müalicəsi var. Deyir, biz ağlımızla hərəkət etməliyik ya duyğularımızla? Hansına daha çox güvənirsənsə. Amma ağlımızın kifayət etmədiyi yerdə duyğularımız bizə yön göstərir. Duyğuların sağlamdırsa... Yəni hisslərimiz daha doğru. Hisslərimiz bilsən nə vaxt doğru olur? Sənin güvənsizliyi duyğun yoxdursa, sənin boş-boş şübhə duyğuların yoxsa, oturub özündən qurmursansa, özgüvənin aşağı deyilsə, hə. Amma özgüvənin yuxarıdırsa, özünə güvənirsənsə, özündən əminsənsə, artıq intuisiya səni aldatmır. Deyir, keçmiş sevgilimi unuda bilmirəm. Hər dəfə onunla bağlı musiqilər, ətrib belə məni o vaxtlara aparır, narahat oluram. Bundan necə qurtula bilərəm? Elə o musiqilərə qulaq asmağı dayandırmaqla. Yəni, unutmağa özünə vaxt vermir axı. Bu bir səthi baxan tərəfdir ki, unutmağa özü üçün vərdişini dəyişdirmir. Amma həmin o musiqiyə qulaq asanda aynı onu xatırlayırsa, onunla olan enerji bağı, duyğusal bağı, özündə olan boşluğu doldurmalı, özü doldurmağı bacarmalıdır. OKB-nin əlamətlərindən ən çox hansılardır? Müalicə necə olur? OKB fərqli olur. Çünki təkcə OKB problemi olmur. Obsessiyalar ən qədərdir ki, həmin obsessiyaları narahat edən fikirləri susturmaq üçün əldə edilən növbəti addımlarda olan kompulsiyalar deyir, insanı müəyyən qədər rahatladır. Və o narahatçılıq qalxdığı vaxtda da baxır sənin hansı narahatçılığın qalxır. Nə bilim təmizlik takıntısı, nə bilim hər hansı saymaq, əllərini eləməyə, şapıldatmaq. Adamlar var ki, belə ancaq takıntılara olur toxunmaqla bağlı. İndividual və müalicəni biz hipnoterapiya vasitəsilə aparırıq ki,
Məsəl üçün təmizlik takıntısı var. Təmizləməyəndə nə olacağından qorxur. İyrənir. Aha, super. İyrəncliyi ilk dəfə nə vaxt hiss edib? Biz onun ilk dəfə iyrəndiyi yaşa qayıdaraq, iyrəncliyi duyğusunu təmizləyəndən sonra takıntı aradan qalxır. Deyir, mən birinə yaxşılıq edirəm və bunun qarşılığını gözləyirəm. Bu doğrudurmu? Qarşılığını gözləyirsənsə, qabaqca təklif eləməlisən ki, mən də səndən bir xahiş edəcəm. Əgər eləmirsənsə, öz içində düşünürsənsə ki, əl-əli yuyur, əldə qayıdıb üzü yuyar deyirsənsə, yazı tura atırsansa, yox. Düzgün deyil. Deyir və yaxud da mən biri mənə yaxşılıq edəndə onun əvəzini necə çıxacam deyə dəfələrlə o insana yaxşılıq etməyə çalışıram. Bir dəfə deyil, bir neçə dəfə. Özünü həm də yaxşılığa layiq görmür. Axı sən Allah, sən mənə bunu elədin. Axı mən buna layiq deyiləm. Ona görə qaytarırım onu. Dəyərsiz deyil. Yəni ki, mən əgər dəyərsizəmsə, yox deməyə bacarmıramsa, sən mənə yaxşılıq edirsən və məndən elə bir şey istəyirsən ki, qarşılığında, mən onu yox deyə bilmirəm. Sırf onun altından çıxmaq üçün. Doğru deyil axı. Salam, xoş gəlmişsən, ya yetdim. Deyir, ailədə valideynlərimlə yola getmirəm. Valideynlərim həmişə məndən şikayətçi olur və məni günahlandırırlar ki, sən həmişə bizlə zid davranırsan. Ancaq onların xasiyyətlərindən heç cür üst-üstə düşmürəm. Belə halda mən nə etməliyəm? Onlarla üst-üstə düşmürsənsə, onlarla olan mübarizəni dayandırmalısın. Çünki valideynlər heç də haqlı deyillər. Yəni, onu anlamalısın. Var başqa sual? Sizə qədər efirdəyik. Burada suallar yoxdur. Boş suallardır. Sadəcə salam Sinan bəy, çox savadlısınız. Var olun hər zaman. Salam Samirə xanım, təşəkkür edirəm dəyəriniz üçün. Mənə də xatırlatdığınız üçün. Deyir, panik atakda donma titrəmə niyə olur? Siz özünüz panik ataksınız. Deyir, niyə məndə həmişə görünmə istəyi var? İstəyirəm, hər kəs məni görsün, hər kəs məni xoş şeylərimi dilə gətirsin. Bu istək məndə niyə var? Natamamlıq yaşayır da. Öz şəxsi dəyərləri, sevgi hissi tamamlanmayıb, yetərsiz qalıb. Deyir, bəli. Donma ona görə olur ki, 17 yaşım var, panik atak var. Panik atakı qaldıran duyğu individual qorxulardır ki, o qorxu möhkəmlənəndə panik ataka çevrilir. Amma siz hansı qorxunu yaşamısınız bilmirəm. Onu ancaq diaqnostik konsultasiyamıza qoşulsanız müəyyənləşdirə bilərik. Digər tərəfdən donma titrəmə zaten güclü həyəcan təşviş keçirdiyi görə qorxu hissindən müəyyən insanlara donma olur və titrəmə olur. O donma hissi də bəzi insanın başında olur ki, həmin anda qorxur. O əslində panik atak anında hipnoz anına bənzəyir. Çünki beynində olan qorxunun doğrudan var olduğunu düşünür və başlayır qorxmağa. Deyir, bibim qızı var, çox əsəbdir, həddindən artıq onu sağaltmaq olar. Bibin qızı öz əsəblərinin doğrudan da hədsiz dərəcədə yersiz olduğunun fərqindədirsə, özü sağalmaq istəyirsə, sağala bilər, sağaltmaq olar. Amma ki, özü onu özündə görmürsə, yox. Çox sağ olun. Dəyməz. Eğer fikrim var, sizə onu məsləhət görüm. Görə bilərsə, əgər doğrudan da sağalmaq istəyirsə. Əgər istəmirsə, yəni mən də içinləyə bilmərəm. Aha. Yoxdur sual. Görəm burada nə sual var bəs. Dəqiqə. Yeni deyərəm, ona görüm nə deyir. Tamam. Niyə açılmadı belə? Panik atak olan insan narkoz ola bilər. Bilmirəm, mən tibb müəssisəsində fəaliyyət göstərmirəm. Onu tibb müəssisələrindən araşdırın. Deyir, inşallah deyər. Siz onu ən çox niyə sağaltmaq istəyirsiniz ki? O da sizin özü üçün bir yerdə problem olur.
Deyir, mən yaxınlarıma onlar istəmədən yardım edəndə sevinirəm. Sualın nədir bəs? Deyir, bəzən heç kim məni incitmir, amma yenə də içimdə incimiş kimi hiss edirəm. Sanki bu hissim kimdənsə yox, məndən gəlir. İncilik hissi səndə vardı. Həmin o inciliyin ola bilər ki, yasını yaşamamısan, həzm eləməmsən, heç anlamamısan. Bəlkə də yersiz inciliyi olub. Ona görə də yası tutulmamış, yaşanmamış və bastırılmış bütün duyğular bugünkü gündə özünü göstərməyə, yəni bir yerdə göstərir. Və qarşılıq gözləmirəm, çətinliyə düşəndə gözləyirəm. Qarşılıq gözləyirsən də zaten eyni şeydir. Həmin an gözləmirsən, sonra gözləyirsən. Deyir, kişi inciməz. Düzdür, Azərbaycan kişilərə çox deyirlər ki, kişi inciməz. Sonra da ki, 40 yaşında infarktdan ürəkləri partlayır, ölürlər. Kişilər ağlamaz, nəmli eləməz deyirlər. Ona görə də ürəkləri tez partlayır, ölür. Və həmin o sözə görə, kişilər inciməz sözünə görə. Aha. Sual var başqa? Deyir, nə bilim, yazıq gəlir, ailəsində atası uşaqdan adamına qarşı sərt olub, sevgi görməyib, uşaq da var. Sənin ona yazığın gəlməyin sənin özün üçün də problemdir. Amma təklif eləyə bilərsən, yəni səbəbkar olsan, o da pis deyil. Amma ki, özü istəmirsə, sən heç eləmə. Salam müəllim, mən hörümçəkdən qorxuram, mən eləyə bilərəm. Hörümçək qorxusundan sağalmalısınız. Öz ehtiyaclarımı göz ardı edirəm, onlara yetinməyə çalışıram. Onlar tərəfdən təsdiq axtarırsan da, onlar səndən yardım istəməmiş, ona görə deyirsən ki, sənin üçün deyinməsinlər ki, bizə kömək elə də, görürsən kömək ehtiyacın var. Tənqid eşitməmək üçün onlara yaxşılıq edirsən, amma ki, əslində içindən gəlmir. Yəni, onlara yetinməli deyilsin, onu anlamalısın. Deyir, yaxşı. Deyir, mükəmməl olmaq üçün nə edə bilərəm? Mükəmməl olmaq ehtiyacı niyə var ki? Hər şey yerli yerində olanda özümü daha rahat hiss edirəm, deyir. Hər şey yerli yerində olmayanda hiss etdiyi narahatçılığa baxmalıdır ki, nə yaşamaqdan qorxur? Hansı natamamlığı var? Daxilində nəyə natamamdır ki, fiziki olaraq hər şey yerli yerində qoymağa çalışır? Əksər insanlarda təmizlik takıntısı niyə olur? Ətraf dağılmasın, tökülməsin. Öz içlərindəki duyğuları qarşılıqda onları oturda bilmir yerinə deyəndə ətrafı yerbəyer eləmək istəyir. Deyir, mən də bir də çox bağışlayın. Yordum sizə sanki deyim, qatlanacaq panik atak sırasında panik atak olur. Deyir, narsist sağala bilərmi? Narsist istəyirsə, əgər narsist doğrudan narsist olduğunun fərqindədirsə, doğrudan da sağalır. Amma ki, narsist çünki bəzi insanlara görə, bəzi mütəxəssislərin baxışına görə ki, o da onların təcrübəsinə əsaslanan bir şeydə sağalmır deyirlər. Amma narsist uşaq psixologiyasıdır. Yəni ki, 4-5 yaşından yuxarı olmur həmin o uşaqlar, həmin o insanların psixologiyası. Məsəl üçün, mən uşaqlığımda belə deyək də, filan bir şey istəyirəm, mənə anam atam onu almalıdır. Eyni şeyi bugünkü gündə deyirlər. Hansısa qızla tanış olurlar, alırlar, evlənirlər, sonra da gözlərindən düşür. Qız, mən bunu artıq sevirəm, ayrılmaq istəyirəm deyir. Ki, baxırsan ki, eyni duyğudur. Deyir, yetkinlərdə diqqət dağılma nə üçün olur? Etkinlikdə yoxsa etkinlərdə? Yetkinlikdə. Diqqət dağınıqlığı onsuz uşaqlıqdan gələn bir şey. Diqqət dağınıqlığı yox, diqqəti yayındıran bir qorxu var. O qorxu müəyyənləşdirməlidir. Məsəl üçün, uşaqlarda olur ən çox ki, uşaqların özü konkret olaraq paralelində şey deyirlər. Məsəl üçün, otaqlarında oynayırlar, atalarından qorxurlar. Atam birdən gerisi gələr, qapını açar, girər içəri. Ona görə dərsini də rahatlıqla yaza bilmir. Fokusunu verdiyi işə, qorxusuna görə baxa bilmir. Bir tərəfdən də fikri qapıda qalır. Yanındakı yoldaşındır. Sənin evə lazım kimdir yanındakı? Deyir, 36 yaşlı qohumum var, evlənmir. Deyir, qadından qorxuram, səbəb də demir. Bu qadın qorxusu çox adamda olur ki, əsasən uşaqlığında hansı qadın tərəfindən əzişdirilib, qorxu dominantlıq göstərilib. Ana ola bilər, nə bilim, nənə ola bilər, bibi, xala, yəni hansı qadın tərəfindən alçaldılıb ki, qadınlara qarşı içində nifrət və qorxu var. Çünki yəni Azərbaycanda bəzilərinin öyrəşdiyi məqam odur ki, ərləri arvadlarını döyür, amma arvadları tərəfindən döyülən ərlər də var.
ki, uşaqlığında hansı qadın tərəfindən əzilib? Deyir maşallah cavablara. Maşallah gününüz olsun ömür. Hiçbir problemi olmadığını diyen adam muayeneye gitmelidir mi? Ne üçün gedəcək müayinəyə? Sən ona diaqnoz qoyacaqsan, sözündə o problemi görməyəcək. Deyirəm eyni sözləri, deyir heç bir qadın. Dedim razılaşdı sanki bugünü gözləyir, bunu gözləyirmiş. Aha. Sualın yoxdur, tükəndi suallar. Hələ ki, baxıram. 1 saat efirdəyik. Biraz da danışaq, sonra sağollaşaq. Dıp son anlar. Son dəqiqələr. Təşəkkürlər Uzer. Deyir, bəzən içimdə qəribə bir sakitlik olur, amma bu rahatçılığım deyil, sanki qorxularımdır. Əslində təslimiyyətdir, qorxudan donu qalırsınız. Yəni, hisslərin dayanmağı falan deyilir. Əslində, həyəcan sırasında donma reaksiyasıdır o. Tapmadın sual. Yazan yoxdur. Yox, hələ ki yazan yoxdur. Psixoloji yardım alması evlənə bilməz. Yardım da qəbul etmir. Yardım da qəbul etmirsə, evlənmək istəmirsə, öz seçimi etsə, ona görə niyə narahatsınız ki? Yəni, psixoloji yardımı özü almalıdır. Tək böyütmüşəm qızımı, mənə qarşı çox aqressiv və soyuqdur. Atasını daha çox sevir. Niyə məhz atasını? Ümumiyyətlə, qız uşaqları ata ilə daha çox yaxın olurlar deyə araşdırmalar var. Oğlan uşaqda ana ilə. Belə də bir şey var ki, sizin yoldaşınızla əgər aranız sağlam deyilsə, qızınızın əgər atasının arası sağlamdırsa, bir yerdə sizinlə də negativ yaşayacaq. Sizdən aldığı hər hansı bir negativ duyğu və yaxud da sizin öz təcrübəsizliyinizdən ona ötürdüyünüz negativlik də ona travma yarada bilir. Digər də bir məqam var ki, ezoterikada belə bir araşdırma var ki, qız uşağı atanın qadın versiyasıdır, oğlan uşağı da ananın oğlan versiyasıdır. Buna görə də bu araşdırmaya əsasən də həmin o cütlüklərin arasında əgər inişlər, çıxışlar varsa, problemlər varsa, uşaqla valideyn arasında, qarşı cins valideyn arasında da o problemlər yaranır. Deyir, evlənməyəcək, tək oğlandır. Evlənmək istəmir, evlənməsin də, hamı evlənməli deyil ki. Yəni, evlənib başqasında bədbəxt eləməkdənsə, sağalmaq da istəmirsə, qoyun otursun da. Qızım atasından xoşu gəlmir. Sual verirəm ki, niyə? Deyir, savadsızdır, yaşı 13-dür. Ola bilər ki, atasını qınayıblar da yanında. O da ona görə atasından utanır, atasının olduğu kimi qəbullanmır. Ki, o da gələcəkdə onun üçün ciddi bir problemdir. Ki, atası kimi, atasının da bəyənmədiyi duyğuda olan oğlanlarla aslanacaq. O da ki, zaten qız uşaqlarında ərləri ilə olan problemdir, atalarında bəyənmədiyi, travma aldığı duyğuların təkrarı olur. Sadəcə qızınızla oturub normal söhbət edə bilərsiniz ki, onu qəbullanmalıdır. Atasının savadsız olmağı, hər hansısa bir şeydən anlayışsız olmağı onun öz seçimidir. Əgər o onu bəyənmirsə, qınamağı buraxmalıdır. Sadəcə daha sağlam, özünü sağlam yetişdirməlidir. Yəni, əgər qızınızın özü bunun doğru olmadığının fərqinə varırsa, onda özü də atası kimi, belə deyək də, eyni vəziyyətə salmasını özünü. Çünki əksər insanlar olur ki, valideynləri necəsə özləri də özlərini o cür kopyalayırlar valideynləri ilə. Məsəl üçün, olsa deyir, anan atan oxumuşdu ki, sən alim olmusan, sən mənim anan atan deyir, universitet qutarıb deyirlər. Amma baxırsan, nə dəxlisi var ki, o qutarmayıb, mən qutarmaq istəyirəm, mən təhsil almaq istəyirəm və yaxud da təhsil almıram, hər hansı bir biznes qururam. Yəni, bu individual bir seçimdir ki, valideynlə hamı eyni olmalı deyil, valideynin seçimi ilə hamı eyni seçim eləməli deyil. Və qınamalı da deyil. Çox təşəkkür edirəm. Dəyməz. Var sual. Belə, neyək? Efir sonlandıraq bəlkə.
Deyir salam mən. Salam. Deyir dəqiqalı düşüncələrim daha çox deyir səslənir. Sanki deyir gündüz susan hər şey gecə danışır. Bunlardan necə qurtulmaq olur? Onlardan qurtulmaq üçün gündüz susturduğun fikirləri susturmayıb, dinləyərək, anlayaraq yolunu qoymalısan. Bildim, bilmədim hər işə özümü soxuram ki, irəli gedim, sizcə niyə belədir? Axmaq kimi, bacarıqsız kimi görünməkdən qorxursunuz. Ona görə, yəni bir yerdə bilmədiyiniz vəziyyətdə insanlardan nəsə soruşmağa utanırsınız. Ona görə bilmədiyinizi də bildirmirsiniz. Amma gördüyünüz işdə anlamırsınız, yəni uğursuz olursunuz. Neyse, efri sonlandıraq. Özünüzdən müğayət olun. Bugünlük bu qədər. Hələlik.